Salam hamıya. Bu gün e, Unit 1 Lesson 4 birinci bölmədən 4-cü dərsi izah eləyəcəm. 7-ci tapşırda yazılıb ki, Look at the picture, ask and answer questions about the village in the present simple tense form. Şəkllərə baxın və e, indi sadə zaman formasında kənd haqqında suallara cavab verin. Match the questions to the answers. Eee Do you live in Baku? Sən Bakıda yaşayırsan? Cavab burada nümunə olaraq birinciyin cavabı verilib. Yes, I do işarələnib, yəni yes I do ilə. İkinci sual. Does his uncle live in the village? Ə, onun dayısı kənddə yaşayır? He lives he ilə cavab burada uyğundur Ə, C variantı. No, he doesn't. Xeyr. Is the garden nice? Bax, qəşəngdir. Bu bağ cansızdır. Cansız əyətdə it it is deyə istifadə olmalıdır. Yes, it is. Bax, qəşəngdir. Doğrudan görürük ki, bağ qəşəngdir, B-yə aiddir. Bir az səliqəsiz, lakin diqqətli dinlədikdə başa düşmək olar. 4-cü sual. They have a summer house. Onların yay evi var ee onlar burada z ilə yazılıb z ilə olan no they don't xeyr 5-ci sual Asia are fruit trees in the garden bağda ə, meyvə ağacları var yes they are şəkildə də baxanda doğrudan görək ki bağda meyvə ağacları var yes they are bəli var deməkdir. Bu belə işarə olundu. Daha sonra ə, sonuncu sual isə Does your sister swim in the sea? Ə, Sənin bacın dənizdə üzür? Ə, bu sualın da cavabı ə, No, she doesn't. Xeyr. Və bu da axırıncı cavabımız oldu. 9-a baxaq. Make the sentences interrogative. Ə, sual cümlələrini, yəni tərtib edin. Yəni burada görürük ki, cümlələr nəqli e, cümlə halında verilib, e, təsdiq halındadır. E, nəqli cümlələr verilib. Bunu interoqutiva, yəni sual cümləsinə çevirmək lazımdır. Baxaq birinci cümləyə. Görürük ki, a, yazılıb The house is small. E, onların evi balacadır. İndi yəni, bunu necə e, ümumi sual cümləsinə çevirək? Hələ Azərbaycan dilində birinci e, Onların evi balacadır? vaxt belə. Is the house э э is köməkçi feil qarşıya keçir. Is the house small? İkincidə the house ə, has two windows. Evin 2 pəncərəsi var. Ə, burada da ə, has qarşıya keçir. Has burada köməkçi feillərdən biridir. 1-ci cümlədə is də köməkçi feil idi, yəni qarşıya keçmişdi. 2-incidə də belə olur. Has the house two windows? Bu oldu ümumi sual, yəni interrogativ ümumi sual cümlələridir. 3-cüdə nə olacaq? Deməli yazıb ki, There are nice flowers in the garden. Bağda qəşəng güllər var. E, i̇ndi bunu sual cümləsi. Bağda qəşəng güllər var. Bunu e, zəris-zəra tipli cümlələrdə sual cümləsi ümiyyətə necə düzəldirdik? Burada da e, ar qabağa keçir, köməkçi feili qabağa keçir. Are there nice flowers in the garden? Bax belə olur. 4-cü cümlədə də nəqli halda, nəqli cümlə verilib. İndi burdan sual cümləsi yaratmaq lazımdır. I don't likes fruit. Aidan meyvə xoşlayır. E, gördük ki, Aidan birinci şəxsdir, ona görə də e, felin sona s artırılıb. Həmin bu s artırıldığına görə də do felinə yox das e, du e, üzr istəsəm du e, köməkçi felinə yox e, das e, köməksi nisəsindən istifadə olunacaq. Yəni Does uh, I don't like fruit. Yəni həmin like-ın sondakı s e, çevriləcək daza. A, yəni bunu bir də belə yazım. Does I don't like. Yəni like-ın sondakı s düşür. Fruit bu da oldu bunun ə, ümumi sual cümləsi. 5-ci e, də children are happy uşaqlar xoşbəxtdir. Children uşaqlar deməkdir. Child sözünün cəmdə olan forması child uşaqdır, children uşaqlar. Are köməkçi e, feldir. Dür,dür deməkdir. Happy xoşbəxt. Burada da are qabağa keçir. Are children Se children happy uşaqlar xoşbəxtdir bax sözün tərcüməsi də cümlənin tərcüməsi də belə olur deməli 9-cu tapşırıqla da bu qədər daha sonra növbəti səhifəni izah edəcəm